Rusiya prezidenti Vladimir Putin Ankara'ya səfəri zamanı Türkiyədən rus qırıcılarının onun təyyarəsini müşayiət etməsini istəyib. Misyas xəbər verir ki, bu barədə Middle East Eye məlumat yayıb. Mənbə bunun uçuş marşrutu boyunca xüsusən də Ukraynanın hava hücumundan müdafiə sistemlərindən yarana biləcək təhlükə ilə bağlı narahatlıqla əlaqədar olduğunu bildirir. Ankara isə Putinin Türkiyə qırıcıları vasitəsilə müşayiət olunmasını tələb edib deyə məlumatda vurğulanıb. Bundan əlavə, Moskva Rusiya liderinin Ankarada Amerika şirkətlərinə məxsus bir otellərdə yerləşməsindən narahat olduğunu bildirib. Qeyd olunub ki, Putinin oktyabrın əvvəlində Türkiyəyə planlaşdırılan səfəri indi şübhə altındadır. Çünki Ankara hakimiyyəti Rusiya liderinin tələblərini yerinə yetirməkdən imtina etməyi düşünür. Daşqın Həsənov, Leyla Səməndər, Heydər Həsənli, Misiya TV.